regional turizmi inkişaf etdirmək qarşıda duran əsas vəzifələrdəndir. Bunu regional innovativ turizm məhsulu proqramının təqdimatında Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev deyib. O bildirib ki, regional turizmin inkişafı məşğulluğun artması və turizm yönümlü yeni sahibkarlıq subyektlərinin yaranmasına təkan verəcək. Əsas amillərdən biridir və ritm layihəsi Azərbaycanda regional turizmə həsr olunmuş ilk start-up proqramıdır. Layihədə kənd təsərrüfatı, elektron ticarət, kulinariya, ümumilikdə bir çox turizm və qonaqpərvərlik sahələrinə aid olan start-uplar təşviq olunacaq deyə agentliyin sədri əlavə edib. Turizm məhsullarının sayının və növünün çoxalması həm də dayanıqlı turizm inkişafına göstərilir. Layihə şimalda, Qubaqusarda, şimal qərbdə, Şəki, Şamaxı, İsmailı, Qəbəli, Əzə, Qartalı, Qax, Balakən, Oğuz, canıqda isə Lənkəran, Dirik, Masalı, Gərdə, Gəncən, İngiçəri, Naxtalan, həmçinin Naxçıvan və Bakını əhatə edəcək. Bu regionlar həmçinin Azərbaycan Respublikası regionlarının 2019-2023-cü illərdə sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində nəzərdə tutulmuş əsas turizm marşrutları və klasterlərini əhatə edir.